Hər vaxtınız xeyir olsun əziz mənim türk millətim və bu türk ölkələrində yaşayan az saylı qardaş və qohum millətlər. E, hamınıza yeni il münasibəti ilə təbrik edirəm 2023-cü il e, yeni il münasibəti ilə və hamınıza və ailənizə can sağlığı və uzun ömür arzulayıram, yaxşı həyat arzulayıram çünki bu bizim əlimizdədir və gərək biz həmin yaxşı həyatı öz millətimizə eləcə də ə, bizim ölkəmizdə yaşayan qardaşqa qohum millətlərə ə, ə, bu yaxşı həyatı ə, bəxş elək, yəni deyirəm, biz ona görə çalışırıq ə, və bəxtə istəyirəm sizlə bu gün danışım. Çox vacib məsələləri də deyəsəm. Birincisi ən əsas məsələ ideoloji məsələdir. Çünki əgər millətin ideologiyası düzgün olmasa, heç vaxt o millət məfəqət qazana bilməz. Deməli birinci ideoloji məsələyə həsr eləyəsəm, demokratiya yoxsa milli sosializm ideologiyası? bağda danışasım. İkincisi, eee biz Azərbaycan türkləri və rus ə, Rusiyanın eee istəyi o olub ki, biz Azərbaycan türklərini mümkün qədər məhv eləsin. Sözsüz ki, eee Ermənlilər Azərbaycan torpaqları, türk torpaqlarını İran xanlığının və Zəngəzurun Ermənlərə verilməsi sözzüz ki, e, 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 bu e, bu ancaq birinci plan idi. Ermənlər maksimum maksimal dərəcədə Azərbaycan türklərini qırıblar, qırmadıqlarını 1 milyon türkü e, və eyni zamanda kördü <coughs> Ermənistandan, Ermənistan adlanan Azərbaycan türk torpaqlarımdan qovdublar bonusiz bilirsiniz, lakin Rusiyanın siyasəti ondan ibarət olub ki, Azərbaycanda kök hakimiyyəti yox, kür hakimiyyəti yaradılsın. Və onlar buna çalışıblar və bu məsələ ilə xüsusi məşğul olan, Sovet yıqılana kimi məşğul olan, deməli, Primakov eyni zamanda Heydər Əliyev olmuşdur. Heydər Əliyev bilirsiniz ki, Primakovla bir yerdə e, Heydər Əliyevin özü Kürt mənşəlidir. Onun atası Əlirza Kürtdür. E, mən burada Kürtlərə qarşı düşmənçilik eləmirəm, amma çoxluq e, Azərbaycan Türklərinin əlində olduğu ola, -ola e, Türk e, Kürtləri hakimiyyətə gətirmək və Azərbaycan Kürt ölkəsi yaratmaq düzgün iş deyil və bu e, gördüyünüz kimi indiyə kimi davam eləyir. Biz e, deməli agressiv ruspərəs kürdlərin əlindən qutara bilmirik. Necə Heydər Əliyev Əlizovlu kürd olduğu kimi eyni zamanda İlham Əliyev də kürtdür və başına yığdığı ə, hələ Heydər Əliyev vaxtından adamların çoxusu kürd mənşəli adamlardı. O cümlədən Vasif Talıbov deyilənə görə yezdi, kürtdür. Bəylər Əyyubov kürtdür. Mən e, yəni deyirəm, kürdlərin əleyhinə danışmıram, lakin e, rus pə, e, deməli rus əlaltısı olan kürdlər Azərbaycanda Heydər Əliyevin, Kürd Heydər Əliyevin bacılığı altında kürd e, ölkəsi yaratması bu rusların arzusu olub, lakin e, bu günə kimi tamamilə həyata keçirə bilməyib. E, və e, sövsüz ki, e, Onu da e, sizə təkrarara deyim ki Heydər Əliyev e, Rusların əmri ilə e, PKK-nı e, türklərin əleyhinə yaradan Heydər Əliyev. PKK-ya bu günə kimi silah və e, sursat göndərən də, maddi yardım, milyardlarla maddi yardım ediləndə, e, edən də e, İlham Əliyevin indi başçılıq elədiyi bəylər Əyubov və sair bir neçə kütburlar mənə məşhurun deyirəm. Onlar vasitəsilə milyardlarla deməli kömək edilir. Rus Rus Rusiyanın əmri ilə deməli PKK-nı bu günə kimi saxlayırlar. Amma yaradıcısı isə Heydər Əliyev olub. O da rusların əmri ilə bunu yaradıb maddi cəhətdən Rusiya kömək eləyir ə o şölşistik bunu yaratmaqda və bu türklərin əleyhinə yaradılmış PKK bir təşkilatdır. Özünüz bilirsiniz ki, Türkiyə Tür Türkiyədə türklərin əleyhinə vuruşurlar bu günə kimi. Və Azərbaycan isə demək olar ki, mən demirəm tamamilə, demək olar ki, Azərbaycan hakimiyyəti Heydər Əliyevin başçılığı ilə kür hakimiyyətidir. Türk hakimiyyəti hələ gəlməyib. Və bunu da bilməlisiniz. Heydər Əliyevin e, e, general rütbəsi verilməsi, Kaqəbə generalı eləcə də Moskva Politbüroya üz seçilməsi bu hamısı e, ona görədir ki, Heydər e, Kür Heydər Əliyev Azərbaycanda kür dövləti yaratmağa var gücüylə çalışıb. Bu günə kimi də ona görə də aqressiv ruspərəs kürdlər hakimiyyətdədir. Mən demirəm kürdlərin içində kiş adamları var. Onlar bizlə birlikdədir necə talış xalqı olan kimi. Lakin separatçılar bu təkcə separatizm deyil, bu Azərbaycanda kürd hakimiyyəti deməkdir. Və Heydər Əliyev də onun bu xidmətlərinə görə e, siyasi büroya, yəni politburo Maskivi aparmaqlarının e, mənası da budur. Onlar Heydər Əliyev inanıblar ki, bu Kürt Heydər Əliyev Azərbaycanda e, Kürt hakimiyyəti yaradır və eyni zamanda e, Türkiyənin əleyhinə də PKK yaratmışdır. Və bu e, Rus demiş zasuqalarının əvəzinə Heydər Əliyev deməli e, politburoya aparılmışdır. Ən ki təciz Azərbaycanda hökümranlıq elə və eyni zamanda partiya büroya aparılmışdı. Sonra 3-cü e, məsələ 5 e, e, İlham Əliyev dəvirdildikdən sonra Türk ordusunun köməyi ilə eyni zamanda bizim ordunun köməyi ilə bizim Türk xalqının köməyi ilə e, deməli mafiyaların təzədən hakimiyyətə keçməyinin qarşısını almalıyıq. Yenə də e, ruslara arxalanan içə <coughs> və içində kürdlər olan Ermənistan mafiyası mən demirəm Ermənistandan qaçan, gələn o 1 milyon adamın içində tarix boyu ə, çoxlu ə, eyni zamanda kürdlər var və həmin kürdlər Heydər Əliyev vasitəsilə hakimiyyətə gətirilmişdi. İlam Əliyev də onu davam etdirir. İlam Əliyev də kürk mənşəlidir. Deməli biz mafiyaların, Ermənistan və ya Naftçivan mafiyasının və əsasında türklər duran Naftçivan mafiyasının təzədən hakimiyyətə keçməyinə qarşı olmalıyıq və hakimiyyətə Azərbaycan türkləri keçməlidir. Digər rayonlardan olan və kökü türk olan Azərbaycan türkləri keçməlidir. Deməli <coughs> Mən Ermənistanın Türklərindən də, eləcə də Naxtivan Türklərindən də xahiş eləyirəm ki, bunu nəzərə alsınlar və biz bizlə birlikdə Ermənistan və Naxtivan əsası kötlərdən təşkil olunmuş mafiyanı biz ə, Kürt və Ermənlərdən ibarət mafiyanı biz ə, hakimiyyətə qoymamalıq yenidən. Özünüz görürsünüz ki, yenə də danışan E, Naxçıvan və Ermənistan mafiyasının e, irəli sürdükləri jurnalistlər tərəfindən oldu. Mən sözün açığı o jurnalistlərə tamamilə şarətmaq istəmirəm, çünki bunların içində bloqerlər, onların içində e, əsl Türklər də var. Amma bir şeyi sizə deyib ki, e, mən bütün Naxçıvan və Ermənistanlılardan xahiş edirəm ki, hakimiyyətə Ə, prezidentliyə namizədliyin irəli sürməsinlər. Bu birinci ə, Əliyev devrildikdən sonra və imkan versinlər ki, ə, türklər hakimiyyətə gəlsin. Azərbaycan da yeni prezident seçiləndən sonra vaxtı qutarılanda isə 5 il və ya 10 il, 10 ildən artıq prezident ola bilməz. Ondan sonra ıı, Ermənistanlılar da, naqsanlar da öz namizətliklərini verə bilərlər, bilərlər. Amma indiki seçkidə İlham Əliyevin devriləndən sonra onlar öz namizətlərini sürməməzdilər. Ona görə ki, adları pis çıxır. İndiyə ki hakimiyyətdə olan olardı. Bütün pullar oğurluq pulları yığan təkcə Heydər Əliyev və ya İlham Əliyev, Mehriban Paşayev də deyil, eyni zamanda bu Naxçıvan və Ermənistan Kürtlərindən ibarət e, cinayətkar qrupdur. Bu cinayətkar qrupu tamamilə ifşa etmək üçün birinci e, İlam Əliyevdən sonra prezident olan birinci e, əsl kök prezidenti e, deməli bu bu hadisələrin hamısını e, təmizləməlidir. O bu cinayətkar Kürtləri də, cinayətkar e, Ermənəsilə adamlarda eyni zamanda cinayətkar kört türklərin özləri də bəzi türklər də bu cinayətdə, soyğunculuqda, xalqı soymaqda iştirak edir. Hamısı sıradan çıxarılmalıdır və əsl xalq hakimiyyəti gəlməlidir. 4-cü məsələ burada ideologiyanın böyük əhəmiyyəti olacaq. 4-cü məsələ mən türk Türkiyə türk xalqına müraciət eləyirəm, görə bu Hulik Rəcəb Tayip Ərdoğanı seçməsinlər. Rəcəb Tayip Ərdoğan yenə də aldatmağa başlayıb ki, bütün türk Türkiyənin türklarını güya ki bir 5 ildən sonra tü, Türkiyədə cənnət olacaq. Buna inanmayın. Faktiki Rəcəb Tayip Ərdoğan 20 ildir hakimiyyətdədir. Bu 20 illik hakimiyyətin nəticəsində türkə türklərinin yaşayış səviyyəsi aşağı düşübdür inflasiya ölkəni başına götürübtdi. Bu gündən sonra Türk Ərdoğanın batçılığı ilə Türkiyədə yaxşı həyat olduğuna inanmayın. Birisiz hakimət əl yaxşısıdsa bu 10 il bəs eləməli də ona. 5 il, elə 5 il də bəs eləyir. 5 il ə, prezident olan adamı gərək ə, vəziyyəti Türkiyə ə, Türkiyədə vəziyyəti dəyişərdi. İnflasiya bu səviyyədə olmayardı. Və fikir verirsinizmi, Erdoğan bunu etmək istəmir. Erdoğan əslində Rusiyanın əhvalçısıdır. Rusiyadan milyardlarla pul alıb. İlham Əliyevin vasitəsi ilə, yəni nə deyirəm, ə, mübariz Mənsimovun vasitəsi ilə Rusda o onlar Rusların agentləridir. İlham Əliyevn özü ə, Rus tolasıdır. Və Azərbaycan sərbəst respublika deyil. Nə buunu bilin, əs e, sərbəst respublika ola bilməz. Mən bunun əlacını mən sizə deyəsəm sonra deməli Erdoğan bu yersiz yerə Yunanlarla güya mübarizə aparır, Suriyada müharibə aparır. Bula lazım deyil Türklərə. Türklərə lazımdır ki türk ölkələri birliyin yaratsınlar. Siz inanırsınız ki Rəcəb Təbəyoduğun türk ölkələri birliyin yaradaca. Hamıyla müharibə edir. Yunanlarla müharibə eləməyə Türkiyənin gücü yoxdur. Mən sizə deyim, Yunanıstan bir ölkə deyil, Yunanıstanın dalında Amerika durub, Fransa durub, İngiltərə durub, Almaniya durub. Türkiyənin gücü çatmaz. Əgər Türkiyə Yunanıstanla müharibə eləsə, əvvəla oduzacaq, ikincisə Türk xalqını daha ağır vəziyyətə salacaq. Onu bilin ki, Rəcəp Təyyib Ərdoğan düzgün siyasət aparmır. Xarici siyasəti 0-dır və ə, türk ölkələri birliyi də yalançı ifadədir. Rusların ə, tapşırığı ilə Erdoğan güya ki türk ölkələri birliyi yaradır. Bu əslində yaradılmayacaq. Ona görə Putinim əmri ilə yalançı türk ölkələri birliyi yaradır. Çinin əleyhinə gedir. Hansı ki biz Çinlə yaxınlaşmalıyıq. Bizlər nə Rusiyadan kömək olacaq bütün türkölərə, nə də ki Qərbdən. Bizə kömək edən bir millət varsa, özün inkişaf elmiş millət də pulu çoxdur hərbi güclülü o da Çin Xalq Respublikası olmalıdı. Adından görək ki Çin Xalq Respublikası. Və Erdoğan radd edilməli Türk hakimiyyətindən və yeni ə, çox güclü Türk, əsli Türk olan ə, insan çəkməli Türk yəni prezidentinə, prezidentə Mustafa Camal Atatürk kimi bir Türkün. Hərbi Türk olsa daha yaxşı olar. Mən türk harbətçilərinə inanıram. Sonra yeni gəlmiş türk hakimiyyəti isə bu 23-cü ildə seçkilərdir. Çox vacibdir bizim türklər üçün. Yeni gəlmiş türk hakimiyyəti Azərbaycan da Kürd İlam Əliyev rus hələltisi, Rus Tolas oyun İlam Əliyev dəvirməkdə Azərbaycan ordusuna və xalqına kömək et, etməlidir. Bu belə olacaqdır. Sonrakı e, problem e, mütləq Türkiyənin qarşısında duran problem. Türkiyə əgər güclənmək istəyirsə, açsın bu Suriyanda, açın eləcə də bu Yunanıstanda. Bu gücü çatan deyil da olar. Daha doğrusu Yunanıstanda. E, və ən ən əsas oldu ki, İr İranın e, beynəlxalq vəziyyətdən istifadə eləsinlər. İranda e, deməkərlər ölkələr İranın əleyhinədir və s və Azərbaycan İran türkləri ən böyük tayfadır Türkiyədə, İranda üzr istəyirəm. İranda ən böyük tayfa türk tayfalardır. Türklər çoxdur orada təkcə Azərbaycan türkləri deyil, başqa türklər də var, türkmen türkləri və s. əfşarlar və s. çox türklər var. Bir sözlə İran Türkiyədən qabaq türk ölkəsi olub və 1000 ildir. Minillik türk hakimiyyəti İranda bərpa edilməldi. Bu isə Türk qoşunlarının ə, və istihbaratının, yəni razvetkasının köməyi ilə eləcə də Azərbaycan ə, ordularının, Türk orduları ilə birlikdə ə, İranda ə, Türk tayfalarının inqilabı təşkil etməldilər və bu güclüssüz dini hakimiyyəti radd edəmədilər. İranda və onun yerinə türk hakimiyyəti bərpa edilməlidir. Minillik türk hakimiyyəti İranda bərpa edilməlidir. Və bunu inqilab yolu ilə, demək, istihbaratın köməyi ilə etmək olar. Əvvəlcə ə, İran türklərinə silah verilməlidir, hazırlanımalıdır. Ondan sonra ə, Türkçe və Azərbaycan ordularının köməyə çağırmalıdı. Biz biz onlara kömək eləməliyik və İran'da e, zəif e, mollahakimətini yıxıb yerində türk hakiməti bərpa edilməli. Bu ona görə vacibdir ki, e, İran türk hakiməti olandan sonra Asiya türk ölkələri ilə türk ölkələri birliyi yaratmalı. İran həriyə giribdi. Bu türk ölkəsi həriyə girib. İndi dini hakiməti qoyublar. Sözsüz ki, Qərbin İncil tərəf Fransa və Amerikan köməyi ilə. Bunu lağv eləmək lazımdır. Bax, birinci məsələ budur. Müharibə Azərbaycan İran türklərinin İran'da inqilabı nəticəsində onlara kömək etməklə mütləq təcavüz hüqumiyəti bərpa edilməlidir İran'da. Və onda Azərbaycanın indiki hakimiyyəti isə siz bilin, bu kürd hakimiyyəti Elə səndən bunun gücü yoxdur. Bu balaca bir ölkədir, bu oyuncaq ölkədir. Necə Ermənistan oyuncağı olan kimi, Gürcüstan oyuncağı olan kimi və Azərbaycan, Şimali Azərbaycan Respublikası da bu oyuncaq balaca ölkədir. Bu İranın, İran Türk imperiyasının bir hissəsidir, Ruslar tərəfindən almış. Burda o böyük ölkə yoxdur ki, ona Türklər arxalana Türklər İran'da ıı, türk hakimiyyətini bərbi etməklə və Azərbaycan İranın daxilinə keçməklə İran türk ıı, ölkəsi yaradılmalıdır. Bu da əsas məsələ. Buna tarixi şərait də var ıı, və ıı, güc də var. Iı, mütləq. Geri gəlsə Pakistandan da ıı, istifadə, et, Pakistan ordusundan istifadə. Et. Amma türk ordusu ilə ə indiki şimali Azərbaycan Respublikasının ordusu bəsləyir ki İran'da inqilava kömək eləyək və türkləri hakimiyyətə gətirək. Bax, əsas məsələ budur. İndi mən keçirəm birinci növbədə bizim əlimizdə düzgün ideologiya olmalıdır. Mən Vidadi İskəndərliyinin də çıxışına baxıram. Hələ hamı içəri Azərbaycan müxalifətində içəridə Stirxax cəbhəsi olsun, Stir musavaət Hələ həm sükudemokratiya, demokratiya ideya deyə deyir uduqlar. Əslində demokratiya ideologiya deyil. Çox zəyif ideologiyada uzağı. Demokratiya hakimiyyət formasıdır. Yəni xalqın hakimiyyətə gəlməyidir. Bu bu isə seçki ilə olur. Mən sizə onu deyim ki ə, bu heç də xalqdan asılı deyil çoxdur. Yalanan İlam Əliyev deyir ki, mən demokrat müslüman seçilmişəm. Səs verməni yalan eləyəndən sonra nə ala bilərsən? Sən ona heç nə deməsin xahiş edirəm. Qərb ölkələrinə də xeyir eləyir, ruslara xeyir eləyir. Dilə demokratik seçilib də, demokratiya ilə iş getmir. Burada hakimiyyəti ə, yaxşılığın xalq tərəfdarı olmağı bilmək, çünki demokratik bizə ölkə lazımdır. Bizə lazımdır ə, ideologiyası milli ə, sosializm ideologiyasına əsaslanan hakimiyyət Ər milli sosializm əsasdansa bu ya, hakimiyyətə kimin keçməyindən asol olmayaraq bütün məmurlara başda da prezidentə sual verilməlidir. Milli sosializm xalqa xidmət deməkdir. Onlardan soruşmaq lazımdır. Xalqa nə iləmsən? Baxtində olan kimi Çində də başda kommunist partiyası olduğuna baxma. Onlar periferiyaların hamısına öz məmurlarını qoyublar deyiblər xalqa təmir eləməsiniz, xalqın ittifaq elətdirməsiniz və onlardan da onu soruşurlar. Deyil xalqa sən nəyləmsən? İlan xalqa nəyə baş saxlayıb da? Elinizdə də məmurların şikayət cavabları eləmi? Onda avtomatik şəkildə xalq oğlana səs verməyəcək. Onda xalq hakimiyyəti deməli e, milli sosializm ideologiyası olan bir prezident seçəcək. Mən də şəxsən öz prezidentliyimin milli sosializm ideologiyasına əsaslanıb əsasdanıraf vermişəm. Və ə, əgər belə bir prezident hakimiyyətə keçsə, deməli onun gördüyü iş xalqa xalqa olan münasibətidir. Xalqı necə inkişaf etdirmisən? Bax bu səndən soruşulan məmurlardan, prezidentdən soruşulan bu olmalıdı. Xalqa nə eləmisən? Yoxsa ay mə demokratik yolla seçilmiş yoxsa başqa bir Elə şeydə Allah utma çox olur. Və ona görə də demokratiya hakimiyyətinin bir növüdür, amma düzdür, burada müəyyən ideologiya var, amma mən sizə deyirəm ki, millət sosializmə əsaslanan ideologiya götürmək lazımdır. Və burada da sual vermək lazımdır hakimiyyətə də, məmurlara da. Xalqa nə yemisə? Bax bu milli sosializmin əsas prinsipi budur və onunla da Allah utmaların son qoyulu. Xalqa nə yemisə heç nə xəbərdar olmuşlar. Məmlurlar xalqa nə edib, xalqı soyub. Deməli pulları yığıblar özlərinə. O avtomatik olaraq onlar güllələməyə gedir. Necə Çində həmin məmur elə məmurları güllələyirlər. Və beləliklə xalqa əsl xidmət ediyən və milli sosializm ideologiyasını götürən insanlar olur. Və onlardan soruşanda ki, xalqa nə edəmsən? Onlar deyir, məsələn, bu Bu falan rayonunda xalqın belə inkişafına, iqtisadiyyatın, kənd təsərrüfatının inkişafına belə səhv olmuşam. Vəsair vəsaire. Əlcədə bax bu prinsiplə seçmək lazımdır. E, demokratik prinsiplə yox. Bu onsuz da de demokratiyanın ən yücsə formasıdır. Milli sosializm. Niyə milli? Çünki bizim millət geri qalıb. Hər millət özünün hakimiyyətini qurur. Çin qarşı Amerika, Qarışıq, İngiltərə qarşı Fransa. Onlar da öz əslində millətin inkişaf etdə milli ölkələr var və ona görə də milli sosializm, yəni öz millətimizi birinci biz inkişaf etdirməliyik və gözəl yaşayışa səviyyəni onlara verməliyik. Eləcə də hərbi sistem gücləndirməliyik. Bu milli sosializm indiki zamanda ən düzgün siyasətdir, ən düzgün ideologiyadır. Və mən bunu sizə demək istəyirəm. Sonra mafiyalar haqqında dedim ki Ermənistan və Naftçalan mafiyası deməli və jurnalistləri və bloqerləri. Mən demirəm onların içində ola bilər ki öz millətini istəyən həqiqi türk millətçiləri var, amma onlar müvəqqəti olaraq Ermənistanlı və Naxtivanlılar bu seçkidən Əliham Əliyev raddə eləyəndən sonra yığxandan sonra seçkidə iştirak eləməməli öz hakimiyyətlərini rədsülməməlidirlər. Bir seçki sezonu, deməli 5 illik yeni prezident seçilməliydi. Azərbaycanın digər rayonlarından və deməli və bir seçkidən sonra ikinci seçkidə Naxtivan və Ermənistan mafiyası olmayan türklər seçkidə iştirak edə bilər. Həm belə ki, pullar Qızılıqdadır, Laməliyevdədir, seçkilərmiş odurcaq, Eləcə də Naftçalanlarda da pullar, Yezdə Kürtlərdə, eləcə də Yerivandan olan, İrəvandan olan, daha doğrusu bu Ermənistan adlanan ölkədən qaç, qaçqın kimi gələn Ermənistanlılar